bu dünya bir əzib yerdir. Məhəbbət var, səadət yox. Məhəbbətdən doğan mincür cinayət var. Ədalət yox. Və bu misra sizin o sözünüzün cavabı idi. Bu dünyada gərək bilsin ədalət axtaran insan. Bu yolda çox bəla var, çox müsibət var. Şəyət yox. Adalet sahibi vaxtı ibadətdə şəhid oldu. Adalet qanunu böylə. Şəhadət var, məniyat yox. Nədəndir? Qiyməti heç bir kəfənlik olmayan yerdə dəyərsiz nəyimət üstündə rəqabət var, xəzanalıq yox. Əgər insan özün torpaqdan üstün bildi şeytandır. Bunu dəqiq deyirəm sizə, bəh peyğəmbərin sözüdür. Bir insan ki, burnunu çıxalxızdı biraz yuxarı, torpaqdan özünü, yəni öz fitrətindən özünü yuxarı bildi, əgər insan özün torpaqdan üstün bildi, şeytandır. Təkəbbür üçün qiyamətdə məzəmmət var, şəfaət yox. Həyfsən, ey bəni adam. Ayıl tez xab u qəflətdən ibadət qadəsi nur. Ləzzət var, kamaləti yox. Tamamı neyməti dünya yayın əbri misalında. Bütün dünya nemətləri yay buludlarını oxşayır. Necə? İçi boş, sürəti tez. Bəli, surət var. Xəsaləti yox, keyfiyyəti yox. Behştin bağlarını satma diyar-ı narsuzana bu yanlış bir ticarətdir. Xəsarət var qənimət yox. Dilində buna bax. Dilində Allah'a yer verməsən Allah Allah deyənlər yerməsən. Dilində Allah'a yer verməsən, qəlbində şeytana. Ter san nazədi Odil Allahı zikretsə, onlar qəlbin ziyarətgah, sənun qəlbin kənarında səyahət var, ziyalət o. Sənə bir vaxt olub Allah nəfəs versəydi ölmüşdün. Haça anının bətnində Allah səni buradan nəfəs almamdı. Sənə bir vaxt olub Allah nəfəs versəydi ölmüşdün, bəs indi alsa məhv oldun tələlət var sədaqət yox keçir aylar keçir illər düşünmək vaxtıdır elşan nəfəsdən aslı bir ömrə həqaret var zəmanət yox